Salam, hər vaxtınız xeyirli olsun, müəllim ol kanalı izləyicilərim. Biz ödənişsiz dərslərimizə davam edirik. Bugünkü mövzumuz ilk dövlət qurumlarıdır. Biz bilirik ki, Azərbaycan ərazisində tayfalar erkən Tunç dövründə meydana gəlmişdir. Daha sonra bunlar iri tayfa birliklərinə çevrilmişdir. Hansı ki, həmin dövrdə meydana gəlmiş iri tayfa birlikləri var idi Azərbaycan ərazisində. Naxç və gərgərlər var idi. Naxç və gərgərlər Naxçıvanda və Mir Qarabağ ərazisində məskunlaşmışdılar. Daha sonra Kutilər var idi. Kutilər Urmiyə gölündən qərbə məskunlaşmışdılar. Kutiləri eyni zamanda iki çay arasının sakinləri, dağ əjdahaları adlandırırdı. Daha sonra Hulubilər var idi. Hulubilər də Urmiyə gölündən cənubda məskunlaşmışdılar. Turukkilər Urmiyə gölündən cənubda Zəncana qədər olan ərazidə məskunlaşmışdılar və Turukki Türk adının ilkin forması hesab olunur. Daha sonra Hurilər Zagros dağlarının qərbə təkərində məskunlaşmışdılar və Huriləri eyni zamanda dağ xalqları adlandırırlar. Deməli, biz gedirək. Dağ əjdahaları Kutilərdir, diqqət edin burada. Dağ xalqları isə Hurilərdir. Daha sonra Kassit tayfaları Urmiyə göl ətrafında məskunlaşmışdılar. Kasplər Xəzər dənizi sahillərində, Kadusilər isə Qızılüzən çayının aşağı axarlarında, baxın bu Qızılüzən çayıdır, bunun aşağı axarlarında isə Kadusilər məskunlaşmışdır. Daha sonra su tayfaları Urmiyə gölündən cənubda məskunlaşmışdılar. Azərbaycanın ümumiyyətlə cənubunun Mesopotamiya ilə olan yaxınlığı, əlaqələri burada artıq tayfaların ilk dövlət qurumlarına çevrilməsini daha da sürətləndirmişdir. Hansı ki, ilk dövlət qurumlarının hər birinin özünün ərazisi, ordusu, xəzinəsi və hökmdarı mövcud idi. Azərbaycan ərazisində yaranmış ilk dövlət qurumu Araqlı dövlət qurumu olmuşdur. Araqlı dövlət qurumu Türk mənşəli dövlət qurumuydu və Şərqin ilk dövlət qurumları biri olmuşdur. Eramızdan əvvəl 3-cü minilliyin 1-ci yarısında yaranmışdır. Ərazisi Urmiyə gölünün cənub şərqini əhatə edirdi. Araqdanı eyni rütbəsi daşıyan hökmdar idarə edirdi. Daha sonra Araq əhalisi əkinçiliklə məşğul olurdu. Mesopotamiya ilə mal mübadiləsi edirdi və Araqda ustaları məbəd tikintisi üçün iki çay arasına dəvət olunurdu. Daha sonra Araq dağlarının dini çox tanıdık dini idi. Orada kahin, maşmaşa, kahin duruldu dini idarələrin başında. Daha sonra Araqda da ilahi inana var idi. İlahi inanı bərəkət və məhəbbət ilahəsi idi. İlahi lama isə Araqdanın mühafizəçisi hesab olunurdu. Araq dağlar haqqında ilk məlumat Şumir dastanlarında və Şumir Akkad Mihri yazılı mənbələrində rast gəldi. Eyni zamanda El-Mekir və Araq hökmdarı dastanında qeyd olunur ki, Araqda dağlıq ölkədir və Araqda da iki çay arasında lazurit və yaxud da lacivərd daşı aparılır. Növbəti dövlət qurumumuz Lulub dövlət qurumudur. İlk öncə onlar özünün tayfa birliklərini meydana gətirdi ki, hansı ki, Lulubusu Türk tayfaları daxil idi. Daha sonra onlar eramızın əvvəl 3-cü minilliyin 2-ci yarısında özlərinin dövlət qurumunu meydana gətirdi. Lulubi tayfalarını birləşdirmişdi İmmaşqun. İmmaşqun Lulubi tayfalarını birləşdirəndən sonra özünü Lulubi ölkəsinin padşahlar padşahı adlandırmışdı. Yəni xırda vilayətlər, xırda padşahları özünə tabi edir, həmin padşahların da padşahı olmuşdu. Lulubi dövlət qurumu öz qüdrətinin zirvəsinə Anubayinin hakimiyyəti ilərində çatmışdır. Hansı ki, bu dövrdə Lulubi ərazisi şimalda Urmiyə gölündən cənubda Diyalət çayına qədər çatırdı. Eyni zamanda Lulubilər haqqında ilk yazılı abidədə Anubayinə məxsus Sarımun abidəsi olmuşdur. Həmin bu Sarımun abidəsində Lulubilər ərazisi Urmiyə gölündən Bəsrə körfəzinə gəlir. Bəsrə körfəzi isə İran körfəzi. Urmiyadan Bəsrə körfəzinə kimi Lulubilərin ərazisi Sarımında qeyd olunur. Daha sonra bir də Anubayni öz uğurlarını daş sütun və yaxud da qələbə sütunu adlı bir təsvirdə vermişdir. Baxın, bu da onun təsviridir. Anubayni qələbə sütunudur, 23-cü əsrə aiddir. Burada Mihri yazı ilə yazılmışdır. Akkad dilində yazılmışdır bu qələbə sütunu. Bütün bunlar sübut edir ki, orada daş və
olan ustalar ve mihri yazı bilen mirzeler olmuşlar. Bir de bu qələbə sütununda Amun Səma tanrısının adı çəkilmişdir. Lullubilər eyni zamanda Akkad dövləti ilə mübarizə aparmışdılar. Hansı ki Akkad hökmdarı Naram Hüseyin oraya ilk yürüşlərdə Lullubilər üzərində olan ilk yürüşlərdə qələbə çalsa da, lakin sonraki üç yürüşü böyük məğlubiyyətlə, böyük faciələrlə nəticələnmişdir. Eyni zamanda Lullubilər Mesopotamiya ilə əlaqə saxlayırdılar. Mesopotamiya Muzi şəhərində olan Hurilərlə mal mübadiləsi edirdilər və Mesopotamiya ilə onların əlaqələrinin olması biz bilirik ki, mihri yazı Eramızdan əvvəl 3-cü minillikdə Mesopotamiya ilə meydana gəlmişdir. Mesopotamiyanın Lullubilərlə əlaqələrinin olması onlardan mihri yazı sistemini mənimsəmişdir. Daha sonra səma, bərəkət, məhəbbət, ay, günəş tanrılarına sitayiş edirdilər. Lullubi dövlət qurumu Eramızdan əvvəl 3-cü minilliyin sonunda parçalanmışdı. Azərbaycan ərazisində mövcud olmuş növbəti dövlət qurumu Kuti dövlət qurumu. Kuti dövlət qurumunda Lullubi dövlət qurumu kimi Eramızdan əvvəl 3-cü minilliyin 2-ci yarısı meydana gəlmişdi. Deməli, biz öyrəndik ki, Araqda dövlət qurumu ilk yarılan dövlət qurumudur. Araqda dövlət qurumu meydana gəldi. Eramızdan əvvəl 3-cü minilliyin 1-ci yarısında Lullubi və Kuti dövlət qurumları isə Eramızdan əvvəl 3-cü minilliyin 2-ci yarısında meydana gəlmişdi. Ərazisi Urmiya gölünün qərbini əhatə edirdi. Daha sonra bir də burada 23-cü əsrə aid Nişir Piri adında bir hökmdarın qayaüstü təsviri var. Baxın, bu da onun həmin qayaüstü təsviridir. Kuti dövlət qurumu demokratik əsaslarla idarə olunur. Demokratik əsaslar nə deməkdir? Hakimiyyət atadan oğula irsi yox, seçim yolu götürürdü. Daha sonra Kuti dövlət qurumu Akkad ilə mübarizə aparmışdır. Akkad ilə mübarizə şəraitində meydana gəlmişdir. Daha sonra Eramızın əvvəl 22-ci əsrdə Akkad dövlətini məğlub etmişdir. Hətta Akkad dövlətini süquta uğratmışdır və özü 100 ilə qədər Mesopotamiyada hakimiyyətdə olmuşdur Kutilər. Və Kutilər Mesopotamiyanı özünün canişinləri yox, oranın Şumerin və Akkadın yerli canişinləri vasitəsilə idarə etmişdir. Bu dövrdə artıq Kutilər hansı ki Mesopotamiyanı idarə etdiyi 100 il ərzində orada əminəmanlıq özünü göstərdi, ticarət yollarında artıq əminəmanlıq idi, orada artıq əvvəlki kimi vəziyyətlər yox idi. Daha sonra lakin Eramızdan əvvəl 22-ci əsrin sonunda nə baş verdi? Biz qeyd elədik ki, oranı yerli canişinlər vasitəsilə idarə edirdilər. Bu da Kutilərin Mesopotamiyada mövqeyini zəiflədirdi. Və Eramızdan əvvəl 22-ci əsrin sonunda 40 gün hakimiyyətdə olunur. Sonuncu Kuti hökmdarı Tirkana qarşı bir üsyan baş verir. Həmin bu üsyan nəticəsində Tirkan taxtdan salınır və Kutilər Mesopotamiyadan qovulur. Bu andan etibarən Kutilərin mövqeyi ümumiyyətlə zəifləməyə başlar. Və artıq Kutilər də Lullubilər kimi Eramızdan əvvəl 3-cü minilliyin sonunda süqut edir. Artıq Kutilərin və Lullubilərin süqutundan sonra Su və Türk tayfaları müstəqilləşməyə başlayır ki, hansı ki bunlar Aşura qarşı mübarizə aparırdılar Eramızdan əvvəl 2-ci minillikdə. Hətta Aşura qarşı mübarizə aparmaqla bərabər öz ərazilərini qorumağa çalışmaq bərabər Aşurun Şuşar vilayətində ələ keçirmişdilər. Tədricən Babilistan ərazisində də Hammurabi hakimiyyət illərində Eramızdan əvvəl 2-ci minillikdə daha dəqiq desək 18-ci əsrdə Eramızdan əvvəl Babilistan ərazisində də məskunlaşmağa başlamışdı. Lakin Eramızdan əvvəl 2-ci minilliyin sonunda Aşur hökmdarı 1-ci Adadnirari hücum edir, Urmiya gölü hövzəsində orada Kuti, Lullubi, Sutiyi, bütün bu tayfaların hamısını özünə tabe etmişdir. Artıq Azərbaycanda qonşu dövlətlərin hücumu olsun, sosial-iqtisadi inkişaf olsun, bütün bunlar Azərbaycanda vahid dövlətin yaranması zərurətini meydana gətirir. Hansı ki bu dövlət bizim növbəti dərsimizdə keçəcəyimiz Mamı dövlət olacaq. Bugünlük dərsimiz bu qədərdir. Əgər videonu bəyəndinizsə, bəyənməyi və şərh yazmağı unutmayın.